Salam, hər vaxtınız xeyir olsun dostlar. Bugün mən fərqli-fərqli rozalarımı sizlərlə bölüşüb və onların xarakterləri və bir də rozada olan qara toşqalar haqqında danışmaq istəyirəm. Dostlar, bu gülü mən bir qədər əvvəlki videolarda sizlərlə bölüşüb qara paloskalı gülüm deyə adlandırmışdım dostlar. Bu gülü mən indi xamilyon adlandırardım. Gül göncə olarkən tünd bordov rəngdə və qara paloskalı olur. Daha sonra isə gül açıldıqca baxın bu cürə fərqli bir görünüş alır. Üçüncü etapa gəldikdə isə bir neçə gündən, bir həftədən sonra isə gülümüz baxın belə bir görünüşə malik olur. Mən bunu xamilyon adlandırardım. Etap-etap deyə dedim ki, getdikcə daha da gözəlləşən bir gülə çevrilir dostlar. Belə bir gülü mən birinci səfərdə görürəm. Əgər diqqətlə baxsanız, bu gülün yarpaqlarında qara toçkalar vardır ki, bu da gülün bir qədər yarpaqlarının xəstəliyindən xəbər verir. Dostlar, diqqətlə baxın gönçəsinə, gülün özünə və axırıncı etapda olan gülün rənginə necə fərqli olduğunu siz özünüzdə görəcəksiniz. Bu isə mənim rəngini izah edə bilmədiyim çox gözəl, möhtəşəm bir gülümdür. Onu göstərmişdim. Diqqət edin yarpağına, bunun da yarpağında qara toçkaları vardır. Bunu belə toçkaları fita verin, fitaspar kimi dərmanlarla yarpaqlarına çiləyib sağaltmaq olar. Mən inşallah onu bu yaxınlarda edəcəyim. Üçüncü mənim rozam isə baxın çox gözəl bir rozadır. Belə bir rozanı da mən heç zaman görməmişəm. Gülün ləçəkləri sanki məxmər parçanı xatırlarıdır. Toxunduqda məxmər bir parçaya toxunduğunu hiss edirsən, çox gözəl, möhtəşəm bir görünüşü vardır. Bu gül isə mənim dördüncü rozamdır. Dostlar, bu rozanı təzə açılarkən üzərində toçkalar, xallar olmur. Sonra isə baxın, belə bir görünüş alır. Bilmək istəyərdim ki, bu gülün çiçəyində xəstəlikdir, yoxsa gülün görünüşü getdikcə belə dəyişir. Bunu bilənlər varsa, mənə koment yazsalar çox şad olaram. Bu mənim 5-ci rozamdır. Bu çox gözəl rozadır. Deyərdim, həm soyuğa, həm istiyə yaxşı davamlı bir rozadır. Yarpaqlarında bir dənə də olsun qara toçka yoxdur və gülü də həmçini çox gözəl qalır və görünüşü də deyərdim ki, çox yaxşıdır. Bu da mənim demək olar ki, 5-ci rozam. Sonra isə gəlirik sarı rozaya. Bu sarı roza güllərimin içində fərqlənən, rənginə görə fərqlənən gözəl bir rozadır. Bu da qibritdir. Mənim rozalarımın hamısı qibritdir və özünə məxsus gözəllikləri olan rozadır. Baxın, bir dənə tam açmış, onun üzərində də çoxlu-çoxlu gönçələri diyanmadan biri solursa, o birisi açan bir rozadır. Bu gülümü də çox xoşlayıram. Çox gözəl bir rozadır deyərdim ki. Sonra dostlar, gəlirik Galanski sortu rozama. Bu roza tünd bordov rəngdədir. Magazinlərdə satılan rozanı xatırladır və gönçəsi uzun müddətə açılır. Demək olar ki, açıldıqca da üzərində çox uzun müddət gülünü saxlayır. Saplağı isə çox uzun bir saplağı vardır. Bunu evdə də gül qabında da saxlamaq demək olar ki, ən ideal bir gül kimi deyərdim ki, fərqli bir güldür. Axşamdan yağış yağdığına görə üzərində şih yağış vardır. Onu da yaxşı yağışdan sonra bir qədər titrədib suyunu töksək,
güllərimiz uzun ömürlü olar. Dostlar, bir də nəyi istəyirəm sizlərlə bölüşəm. Əgər gülünüz belə soldusa, mütləq onu butonla bir yerdə qırın və kökünə tökülənləri yığmaq lazımdır ki, xəstəlik yaratmasın. Baxın, xəstəliyin ən çoxu deyərdim ki, gülün solub kökünə töküldüyündən yaranır. Həm də qırdıqda yeni çiçəkləri daha da çox olur. Dostlar, mən deyərdim ki, iyul ayında güllərimin yaxşı açan vaxtında imenna rozalarımın bağda olmadığıma görə, Azərbaycana səfər etdiyimə görə bir neçə il burada olmamışam və gülün ləçəkləri, yarpaqları kökünə töküldüyünə görə qara toçqalar ondan əmələ gəlib. Siz mütləq o ləçəkləri yığın ki, belə toçqalar əmələ gəlməsin. İnşallah mən onun qarşısını fitaverin, fitasparin və yaxud da tapaz adlı dərmanlarla çiləyib qabağını alaram və onu da sağalmış formada sizlərə bölüşərəm. Sağ olun dostlar, salamat qalın. Hər kəsə gözəl günlər arzusu ilə sizdən ayrılıram. Çalışın nə özünüz, nə də gülləriniz xəstələnməsin.